Əs-səlamu aleykum və rəhmətullahi və bərəkatuhu. Şeiri tanımaq barəsində 70-ci videomuzdur. Elm əhlindən olan Əli Əs-Səməvi söyləyir ki, imamların Allah subhanə və tealə ilə bağlılığı vardır. Buyurun, dinləyin. Allahım. Это Бог, это великий Творец. Один человек спросил имама Аль-Хусейна: «Господин мой, почему ваша мольба принимается, а наша мольба не принимается?» Bir nəfər İmam Hüseyn radiyallahu yanına gələrək deyir ki, nə üçün sizin ibadətlər qəbuldur, bizim ibadətlər isə qəbul deyildir. Он сказал: «Почему наша мольба принимается?» Что значит принимается? Ты не знаешь нашей степени? У нас... Yəni, sən məgər bizim dərəcələrimizi bilmirsən? Bilmirsən, nə üçün bizim ibadətlər qəbuldur, sizin ibadətlər isə qəbul deyildir. С Аллахом бывают такие состояния, как сказал пророк, слушай, у нас с Аллахом бывают такие состояния, в которых Он является нами, а мы являемся им. Yəni, bizim, deyir, Allah Ta'ala ilə elə bir əlaqələrimiz olur ki, O, biz oluruq, biz isə O oluruq. Мы оставили то, что хотим тому, что Он хочет, и Он оставил то, что хочет тому, чего мы хотим. Аллаху.